Bu da bizim doğma Bakımız. Artıq bütün Avropanın diqqət mərkəzində olan bir şəhər. Hər ay yeni parklar, hər həftə yeni yaşayış binaları və hər gün yeni-yeni şadlıq evləri ilə bizi heyrətləndirən bir şəhər. Bu şəhəri biz sevirik, gələn ilə isə bütün Avropa sevəcək. Çünki yalnız bizdə taksi sürücülərimiz indidən Eurovision 2012-yə tədarük görüb Welcome to Azerbaijan, 100 manat, Give me your number, I beautiful girl sözlərini öyrənmək üçün ingilis dili kurslarına yazılıblar. Boş vaxtlarımızda qazetlərin üzərindəki tanınmışlara saqqal bığ çəkən də bizik. Küçədə tanış görəndə zarafat əlaməti olaraq maşını üstünə sürməyi də biz dəbə saldıq. Yalnız bizdə işıqforun yaşıl işığının yanması arxada dayanan maşının siqnalı ilə eyni saniyədə ola bilər. Yalnız bizim xanımlarımız çimərlikdə qaralma üçün kremlərdən deyil, pivə və Coca-Cola-dan istifadə edirlər. Yalnız bizdə toyda hansısa tanınmış bir müğənni ilə şəkil çəkdirib, sonra bu şəkili qohumlara göstərib, bu müğənni ilə necə yaxın olduqlarından danışırlar. Və nəhayət, Şəmi və Şöşü. Hələ də Eurovision qələbəmizdən bixəbər olan qəhrəmanlarımız. Maraqlı bir iş və peşə axtarışında olan qohumlar bu dəfə maşın bazarında qərarlaşdılar. Ay Şöşü, səncə bu işimiz alınacaq, alınmayacaq? Nətər alınmayacaq da, bu da alınmasa da nə oldu? Yoxda baxma da, gör neçə dənə biz iş tapmışdıq, düzəməli biz iş tapa bilmirik. Bax, polis olduq, həkim olduq, nə bilim, toyxanada təşkilatçı olduq, lafaktoriya işlətdik, heç biri alınmır. Cəhamat şey eləyir, qaz vurur, qazan doldurur, nə bilim, milyonlar qazanır, biz bir dənə bu respublikada düzəməli iş tapa bilmirik. Dedim sənə başına üzərlik fırladır, hamısı fırladırdım, mənə fırladırdım, maşında üzərlik gəzdirirdim, nə bilim, cibimdə qoyun qığı gəzdirirdim, yenirdim, onlar hamısı boş şeylərdir, o şey deyirlər, naxış. Naxış, insanda gərək o, həmin o naxış olsun. Bax, Şəmi, bu elə biznesdir ki, qaqa, bu saat hamının vəziyyəti yaxşıdır, bu saat bir öydə 5 dənə maşın var. Ədi, hanı bə, klient var. Burada klient var. Klient, səhərdəndən biz saat 6-dan oturmuşuq maşının içində, adam var. Alım-arımı təsatmırsan, bazar döyür ki, tapa turub çılınmasın. Maşın elədir ki, bir dənə klient tutursan, onunla da fişir, bir aylıq təsərrüfatın yox. O boyda əziyyətlə biz Almanyadan, nə bilim, İtalyadan, Fransadan biz maşınlar, yol, nə bilim, neçə gün yol gəlirik, maşın gətiririk, bunun rastamoşkası, mastamoşkası, bunlar hamısı əziyyətdir, qaqa. Bu əziyyətin müqabilində gəl, biz nəsə ortada ola. Deyə yığmışıq bütün maşınları, yığıb tökmüşük bura, hanı? Düzələcək, dana indi klient. Nə, deyirsən, bizim o düzələcək. Reklam çəkdirmişik, indi bir iki dərdə. Doğrudan, Reklam da gedəcək. Saat neçədir? Ucu ikiyə qalıb. Boy, bizim reklamımız göstərəcək, nəyə aktivədən? Yadında döyək. Deyirəm, sözü çəkər. Keçən dəfə çəkdirmişdi, burada. 10 min dollara çəkdirmişdi, 20 min dollara, yadında döyür. Ucuz oldu, 10 min döydü. Deyə, hər nədir, gəl bura. Dava, yandır onu, baxaq. Aktivə neçəniz idi? Bir. Özünüzü narahat hissedirsiniz? Dostlarınız sizinlə yaxınlıq etmir? Qonşular sizi adam yerinə qoymur? Ərə getmək istəyirsiniz? Artıq çəki sizi narahat edir? İsti suyunuz gəlmir, Facebookdakı dostluq təklifinizi heç kim qəbul etmir, yeni tikilmiş binalardan ev almaq istəyirsiniz, cavanlığınız avtobus dayanacaqlarında keçir, deməli sizin maşınınız yoxdur. Şəmi Avto sizə inanılmaz təklif edir. Bizim avtosalondan maşın al və bahalı hədiyələr qazan. 100% effektli maşın üzərlikləri, çiçək ətirli iyi verənlər, Qalatasaray və Fənərbahçə brilokları, son model çəpiş antenalar və nəhayət şəhərin istənilən yerində bir otaqlı tam təmirli mənzil. Üstəgəl, yalnız və yalnız Şəmi Avtoda bir maşın alana, bir maşın hədiyə. Ünvan Patamdart, avtomobil satış mərkəzi, Şəmi Avto, doğru seçim. Pəraşki! O pəraşki zədən düşüb ora. O reklam çəkəndə gəlmişdi orada. Bu gedə hər yerə soxurdu, nə özün bu? Bəsən baxmadın, o pəraşki zədən orada neyiniyik? O daldım gəldi, operatorlara pəraşki satıldı. De. Yo, yaxşıdır, normalni. Qəşəng.
Gaga. Eşdirsen bu şeyin reklamın efekti olacak olmayacak. Be o boyda pul tutuyormuş reklamı niye olmasın? Daha ne bir nefere zengin gireyim ki. Yeter sen bana şehirden vızıv, SMS. Sana vızıv atan adam gelip maşın alacak bizden. Sen bilmiyorsan maşın alanlar hamısı krişal olur. Yaşı göre yesen benim canım. O boyda ne pul tutmuş hiç. Ne kadar pul harcamış hiç. Hani bir tane de klient yoktu. Şimdi diyorsun ki sen beni zibile salırsan her defa başa düşürsen ben cinnitlis olacağım. Şimdi bu nedir? Temizlemez ki peraşki. Yere çıkart buradan. Peraşki. Çıkart buradan. Bayağı reklamdaki yere dön bu. Reklama da düşün. Hala geldi özünü sokup. Özüm ölüm yakışsın hele sen eliysen. Sen eliysen yakışsın. Satın evde pişirir. Ne lazımdı? Yağ, kartoşka, un. Siyo. Başka ne lazım? Getirir burada 20 kepikten 30 kepikten parta parta satır. Bir zamla de 50 bin, 60 bin get ver maşınlara, akırı kalsın günün altında kurusun. Ha, yakışı olacak bana gözde, ne oldu? Sen de öyle alacım. Tabaktan da yay gelir. Yay gelir. Sana dedim üstü açık maşınlar getireyim. Üstü dedim, açık burada olmur da. Yağışlı hava, küleyli havada ne kadar? Ne olsun? Bizim millet şeyi sevir, başa şükür neyse, kalıkı sevir. Maşının üstünü açır, bolunu kod verir, diyanır prof kadar. Bir gelin de ona bak. Orası düzdür, orası düzdür. Sağ ol. İster istemez dikkat çelbilir. Kagam da böyle oturup elinde koyup böyle yağında da bir tane ceyran. Zaten damaşlı maşınımız da var. Damaşlı maşınımız yok. Azerbaycan'da yediğin kol maşını Şem'i getirip buraya. Ne tadı vaziyet? Eyvallah. Yakşıdı mı? Zehirler gelir mi? Zehirler parta parta geldi. Kışkırt, damatı çayın. Klient yoktu. Buraya. Mu ışık değil mi? Kim? Mu. Gel buraya. Gel. Kardeş. Salam. Tarifler. Salam. Salam. Maşın senin kısmetindir. Elə bil ki, bak bu maşının üstüne geldin çıxdı. Beni gel. Kıymetin görsün. Kıymetin yaşlar çıxdı. Bir de. Gel bura. Çek. Kardeşim. Sənə qismət olası maşındır. Bax, inandırım səni. Bir dənə bura bak. Bir dənə bura bak. Onu demirəm. Yox, bir dəqiqə qulaq as. Bir dəqiqə bura. O rulu görürsən. Bakıda yedin istivinli rul üçün kardeş ceyran boynuzundan yığılıb. Gəl bura. Bir dənə o bizim göstərdim. Bura bak. Sən bir dənə sən. Bir dəqiqə qismət ayrı şeydir kardeş. Sən halaldır bak. Gəl bir dənə buna bak. Bu sənin konkret halal qismətindir. Bu yəni ki qırağa getmək lazımdır. Bundan, bu getdim. Gözlə bir dəqiqə gözlə. Bir dəqiqə bak kardeşim. Bunu görürsən təmiz divan kreslo materialından yığılıb mebel. Mebelin motor Azərbaycanda bir dənədir həmin o motordan. Fikir ver hamısı təmiz mebeldir. Hələ bunun akkumulyatoruna bak. Ən bahalı dünyada 3 dənədir bu akkumulyatorda. Biri maşındadır. Bak bu turba var bu turba görürsən. O motor bir filtredir. İçəridə havanı dəyişir. Təmiz çalışması. Deməli bizim avtosalondan sənə sığorta, tam sığorta, full sığorta hədiyyə olunur. Mən ki ayaq altılar hədiyyə olunur. Bir dənə də. Heç yerdə bunu eləmirlər. Bu iyi verən var. Bir dənə də iyi verən Şəmidən sənə hədiyyə. Açdır sür. Qartal dimdiyindən sporusunu tapamıyorsun. Yağ var yağmur. Temiz qarğıdalı yağından inandırım sen yok mu böyle şey? Bura gel sen bura gel. Kişi bura gel. Bu maşından Azerbaycan'a işledi. İkisi avariye düşüp yanıp üçüncüsü kalk. Bunu bagajlıkla bakalım. Bunlar içeride yoktu kardeşim. Bir tane buna bak. Bak kardeşim. Araba dışarı doldurursan bagajlıkla. Bir tane eğil aşağı bir tane buna bak. Eğil aşağı. Bela dur baba bela dur. Ezildi. Kişi bir tane buna bak. Buna bak hamısı gümüşten yığılmaz. Bir tek imkan verin de. Beni gel bir tane. Bura gel. Bura gel. Kulak as. Kismet be kismet. Bunu kaçırttım. Bir sözle ben. Bir dakika geberi. Sen benim canım buna bak. Bak. Bura var bura. Görürsen genişlik. 18 nefer bak. Sen öl, ben ölüm. Bak sen müellim ölsün. 18 nefer adam. Bir dakika diyen. Senin kısmetinde. Koy ağzı bize. Otur maşına. Bir dakika. Ben sürebilirim. Oy da ne kadar yaraşır abi. Maşın senin. Açarı götür. Açarı götür. Ay kardeş. Bir otur da ne kısmetindir. Ne istemem sizi. Nece yaraşır ha? Nece yaraşır ha? Kukula sen ne? Kukula kimidir? Ben öl özüm ölüm. Şehre çık. Nece yaraşır sen? Kızlar dalımıza kaçacak. Yok hep. Kızlar dalımıza. Gel buraya. Nece yaraşır sen? Özüm ölüm be. Kısmet. İmkan verir. Bu döner getmişim. Mənim pulumu verin, çıxım gedim. Döner. Bayacan çıxır bunu dinləyək. Yarım saat. İki saatdir bu döner. İmkan vermişsiz ağzıma. Gedə bu. Daha işin yox. Soyucu bu. Bana şey yok. İmkan gedə buradan. Aç imkan verir. Gidelim koyacağım. Bu kadar da sıkılar burası. Senden korkan yok be. Dönerin pulunu ver. Çıxım. Al. Gel görsün lan. Saçma. Gel korkuyorum senden. Kendini tutay. Buna bak. Gel korktum ha. Yeri çık git buradan. Ben de tabii bir yazık bir döner getirip neyine tüksü yiyin değil mi sen? Çi sattı Allah'ın dilini tüksü. Gel görüm içeri. Reklamdan sonra zehirler dayanmır ay Şen'e. Maşallah de, maşallah de. Maşallah. Ne olsun zehirler dayanmır, zato hiç kim almış. Hamı gelir, soruşur eliyir. Ortada da bir şey yoktu. Salam aleyküm kardeş. Salam aleyküm. Salam hoş gelmişsin kardeşim. Şami servis. Kardeş ben televizyonda gördüm ki
Buradan maşın alana ev verirsiniz. Ev almaya geldiniz. Düz görmüşsün baba, düz görmüşsün. Burada Azerbaycan'da 7 sitenin avtosalon dükü. Maşın alanların üstünde biz maşının üstünde hediyeler verdik. 2 otaqlı, 3 otaqlı novostroykadan mənzillər. Maşın üstünde bir tane de maşın hediye edirik. Bakın ona göre gelmiş. Bu şeyler var ya maşın içinde bu iyi verenler. Aynı sol kabın içinde. Ondan hediye veririk. 10.07 var ya 10.07'nin alana üstünde 2 manatlık simsim kontrolü hediye edirik. Ondan sonra her şey var ya hediyelerimiz var. Her şey yoktu Azerbaycan'da. 7 istiyor. Ne? Ev, ev. Vay, abi. Kismetindir. Bu maşının, bu da senin evin üstünde. Kardeş, gel buraya. Bunun içinde bak, tuvaleti, hamamı, duş havuyu. Sen aç kapını bir tane. Yetti de monitoru. Ne bileyim, içinde ne desem var. Gel buraya gel. Bir tane, gel buraya. Azerbaycan'a kaptım. Her aşkı. Sen burada neydin? Her aşkı. Kaç para buldun ha? Sen burada neydin sen? Her aşkı. Gel buraya, gel buraya. Gel. İçeri bak. Sen mi benim canım? Bir tane içeri bak. Beş otaklı ev var. Ona bak, beş otaklı. Kanka, bak. İçti soyuq su. Spalni. Böyük adamlar üçün, spalni kiçik adamlar üçün. Sən nə zaman? Üstən panorama lük. Ondan sonra xaladeniyir, şkafı. Sonra qaqan sənə nələr desin. Bir dənə hər şey var. Sən mənim canım, bir dənə buna bax. Sən buna bax, qardaşım. Tuvalet, hamam, ilıq su, isti su, baçok, duşavoy, kabina, radiosu. Ay qardaş, hər şey var. Reklamda dedilər ki... Evlən, gəl bu maşını al, yaşa. Ay qardaş, bunun üstün cəhəti bilirsən gəl. Bax, dostun soruşur ki, harada qalırsan? Bax, sovetdə. Kardeş maşını sürdün sakladın bak sevdi. Yaşa be. İstiyorsan gencilikte, kardeş sür gencilikte yok. Üreyen isteyen toskada et sende. Havlu villaların yanına sür denen ki kim zenginse gaga buradayım. Falan villanın yanındayım evim burada da. Milyar dolar mı? Ne kupça lazımdı, ne ışık pulu lazımdı, ne gaz pulu lazımdı, ne su pulu lazımdı. Her şey var. Hay kardeş. Açırsan buranı padarka 3 kilo et alıp koymuştuk da kuhunu için. Üreyen isteyip ne olur? Lan git hele pişir kızak kuzunu koy pişir yiyip. Bak üreyen isteyip çimmek. Açtın hamamı kardeşim. İsti su. Açtın isti su gelir. Yok yaydı soğuk su istiyorsan açtın soğuk su gelir. Ay kardeş, reklamda dediniz ki Novostroyka'da 100 kvadrat, 2 otaklı ev. Ne deyir abi? He, eşliysen o evler kurtarıp, o evler kurtarıp. Ama biz reklamda demiştik ki maşını da hediye edirik. Bəli, bəli, bəli. Maşını da kardeş, hediye. Maşınım var. Evim yok. He, sen gel hele bizim maşımıza bak. Gel buraya, gör hansı maşını hediye edirik. O 07 üstüne verdiğimiz ev mi? He, gel beri. Gel buraya bizim maşına bak. Gel buraya kardeş. Oğul, kaka, ele bile maşını gör. Bu, sen istemedin ama... Görsen bunun nömrəsinə bax, bu Türk müğənnisi Murat Boz'un maşını olur. Sonra da Azərbaycandan Murat Dadaş olur. Yani bu maşın elə bir adamların maşıdır. Ama istəmirsən özün bilərsən. Gel kardeş, mən ev istəyir. Bəri gəl, bir dəqiqə bəri gəl. Hə, bura gəl. Qismət, ayrı şey, bəri gəl. Bir dəqiqə bura gəl. Deməmişdik, maşın alanın üstündə bir dənə maşın hediye edirik. Heç olmasa onu verin. Kaka demiştik ki maşının üstünde maşını hediye edeceğiz. Biz böyle dememiştik ki hansı maşını. Bu da senin maşının. Tabii. Dişi hamsı üstünde bak. Ha, o biraz bu hep bir tezeli değil. Bunu bak buraya taktın. Kardeşim böyle fırla. Kardeş, reklamdaki ev maşın budur. Bu da da maşın bu da. Biz reklamlarda göğe hamsı da düz değiller ki. Kardeş ala. Alası olmadım. Maşınım var evimi de özüm alarım. Gel gel abi. Koy abla. Git gel abla. Balon getirin. İki saattir buna dil töksün. Al ver. Gerdan ala çatılamın dilinden koyacağım azilesin. Hey, git burada. İki saattir dil tökürük buna. İki saattir buna dil tökürsen sen. Alo. Bəli, bəli. Hey, kardeş sensin yine. Ne olur yine? Hey, kaka o. Geçtirsen. Ha, bir dakika diyan. Bizim sana sattığımız o S-Class şehirde bir denedir. Bir or görmürsen dalında yazılıp Rusku'yla yazılıp ki limited edition. Her tane böyle demek ki bir denedir. Eşidirsen o ay sağ ol. Bilirim bilirim. O 120'den sonra rulun drajeniye vermesi normal bir hal. Yani 2010 S-Class'larda hamısında helal. Bak balamın zannandısına. Ben özüm bilirsen ki 30 ildir ben bu işin içindeyim. 2010'un S-Class'ında eşidirsen 120'ni kesenden sonra rul drajeniye vermeli. Normal bir hal. Oldu. Kim daş hemi? Yine ne oldu bu camaat zengi? O maşın sattığımız idmançı gede yoktu mu? Baş beynimi harap edip o haraftı bu haraftı ne bileyim maşında bu işlemir o işlemir. De ne sürenmirsen ne alırsan maşını? 2010'uncu... Vay bu ne maşındı bu nedir böyle? Toy dediğimiz kişi. De o yoktun özünü yandıran. Vay yanın başına bak. Yanın başına bak. Aksakal. Yalasızsın. Hoş gelmişsin aksakal. Hoş gelmişsin. Hoş gelmişsin. Hoş geldin. Neden sen aflakal? Kıyar ola biz taraflarda. Buyur. Da. Reklamı görür, reklamı görür. Neden diyeğin? Allah saklasın. Navam dur. Kimdi be saksakka? Harçındı. Çık. Bak. Harçın, harçına harçın. Maşınlara bakmaya geldiniz siz. Harçın istiyorsun. Bakın, bak. Harçın. Bu.
İndi silif qurulamışam. Aqsaqqal gəl bura. İstronik splik, kondisioneri, hamamı, tualeti. Tərifla. Eşidirsən aqsaqqal. Bundan bir dənə qalıb yoxdur Bakıda. İçi ilan dərisindən koca. Skorsun bu başlığı yoxdur mu? Bu. Bu təmiz deyran burnuzundan yığılma skorus. Başım gəlir. Başı gəlir. Gəl aqsaqqal. Başı gəlir. Xanımlar alanda, xanımların üstündə kosmetika hədiyə edirik maşının üstündə. Kişilər alanda 140 xan. Sakit. Mən maşınla. Əla. Nəçədir maşın? Maşın təmiz. Yəni sizi tanıyırıq. Öz qiyməti 60-dır. 59 mindən götür Allah xeyir versin. Allah xeyir versin. Aqsaqqal. Aca. 59 min. Aqsaqqal 59 min. Bir də elə bir dollar. Ha, dollar. Xanım ara qarışdırmır. Dollar. 59 min dollar. Bu maşın sənində açarardı. Xanım buyurun götürmə. Dayan. Dert maşından amanatı gətir bagajdan. Təbrik edirəm. Aqsaqqal xeyir olsun. Ancaq bizə xeyri verən sən olasın. Xeyir olsun. Haydan. Nəçədir? 59 min. Biri yoxsa qiyməti? Qiymət 2011-in dekabrı. Bax, rubldan. Qiymətdən balıq. Sən boşun çıxın. 50 min. 50 min aqsaqqal. 49 min. 49 min. Aqsaqqal 45. 45. 45 min. 30 min. Yandır. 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 60 min. Ayaqsa ayaq. Qurban olam. 60 min. Sənin yaxşı. Yaxşı. Aqsaqqal. Eləmə. Eləmə. Aqsaqqal. Qiymətində. 30 min Allah xeyir versin. 30 min. Başın gəlir. Başın gəlir buna. 30 min. 25. Ayə bu maşın. 25. Eləmə, eləmə. 25 çatmı? Neçə? 25 min. Allah sən başını işləyə qalmısan, ha maşın niyə yandı? Ay, 25. Yazıqdır. Yazıqdır. Ay, saqqal. 20 min Allah xeyir etsin. 20 min. 15. Ay, Bakı qara bulub. Eləmə. Yaxşı, 15 min. Üstünə 100 dövrə hədiyyə. Texas motor. Aa, bu cibil de katosun bizden uzak edersin. Aman altı koyarım. Aya bunun başı sağ. Aman altı koyarım. Şimdi dedim de. Bunun bir zibili var da. Başını sakal. Bir saatte gelip götüreceğim. Sürü çık git. Bir saat koşu. Katanı bizden uzak edersin. Çık git. Çık git. Ay oraya yakın durma benzinli de. Çık git. Çık git buradan aksakal. Çık. Bir de fasonuna bak. Harda. At kot, hut kot. Ay bu. Yığı ver bizi belə, ay, bu birinci ölçüydü bu kişi. Tanım sənin yerinə. Sürdüyü maşına, yanındakı qıza. Saqqalına zarına bak, yanındakı qıza bak. Ha, bunun benzinini nə qara? Ha, bunu tez sil, sil, amma yaxın durma. Tez şimdi qoyma, sil, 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 sil maşına. Məni zibilə saldı da, məni zibilə saldı da, nə lazımdır? Ay kişi, onun dal təkərində vasmiyorka, o. Bak, kulaq az, o normaldır. Yamya düşübsən. Həfsi o da həfsi olacaq da qəqəş, mənə niyə zəngilirsən? Mən sənə bir həftə bundan əvvəl 2010-un S-klasın yağın içində, klyonkanın içində satmışam. Sən də mənə zəngilirsən ki, bunun dal təkəri vasmiyorka vurur. Mən neyiniyim, ha? Vulkanizasiya ustasıyam, o təkəri ustasıyam. Get neyinirsən elə. Gedir özləri xarab edir, sonra gəlir. Bezdirib, bu idmançı gedə, boş. Nə deyir? Bu S-klasa satmamışdıq, bu gedə zəngilir, bütün günü ki, maşının filan yeri xarab olub. Kimdə o? O Mercedes, salam Burada kimdir o? Şeylər satan kimdir burada? Bunun vitrası. Maşınlar satan kimdir burada? Sən hansı kənddən gəlirsən? Sportivliyinlə pencək sat gəlir. Yaşda böyüksüz, mən sizə işlə demirəm. Kimin maşınlar satan? Deyən bir sənin şəklini çəkim. Deyən düz durum, deyən düz durum. Kimdir burada maşınlar satan? Bizi. Bizim... Fəraşki! Yer geçişindən məşğul yerik. Yerik! Biz it ətindən. Yerik, sıkkı. Yer işindən məşğul, yerik. Yerik, çıkıt buradan. Mənə bir xarici maşın verin. Xarici maşın. Eşdirsən, qaqam. Gəl belə eləyək. Bax, bir dənə bu maşınımız qalıb. Onlar çoxsu satılıb. Kasıb malı 2000 verirsən, qalanı salırıq kreditə. Vəssalam, ayda 300 manatını ödəyirsən, vəssalam. Nömrəsində görsən, təmiz nemetski maşında Almaniyadan şöşə özü sürə gətirib bura. Klimit kontrol. Bax, bax. Say görüm, Bu maşını alana, üstünə bax, böyle bir hediye de vermiş.
Əla, əla. Amma mən bir dənə söz demədim. Mən o yerdə istəmirəm. Sən nə istəyirsən? Mən xaricimi açıq istəyirəm. Düşkərimə gələ. $26,999. Hə, bu əladır, bu əla maşın. Yaxşıdır. Əladır, hə, əladır. Bunu alaram, bunu alaram. Amma biraz bahadır. Biraz bahadır, hə. 2008-də çıxıb 2011-in dekabrını buraxırsan. Sən niyə 2011-də çıxmayıb? 2011-də hələ imkan yoxdur da. Nədir sən? Niyə belə baş beynimizi xarab edirsən sən? Hə, əla, əla. Bu yaxşı maşındır, yaxşı maşındır, xoş. Amma qiyməti biraz bahadır. Ki, yer get dərə, maşın almağa. Fələşdi 2012, fələşdi. Aşam, adı Şəm oldum. Qaqa, bu yaxşı maşındır. 26999 Allah xeyir versin. 999-dan 9 sıxıram. 26990. Qaqa, indi mən də öz yəsi töyürəm də ha. Eşidirsən? Bəlkə üstündən bir iki şey götürək, biraz ucuz verəsən alım. Nə, uzaq başı şeyin çıxara bilərik. Var, pulum var mənim, pulum var. Magnetofon zadını çıxarda bilərik. Hə, magnetofon zadını çıxar, kamera zad var üstündə. Hə, hər şey fulldur. Hə, kameraların çıxar. Lüku bağla, lüku istəmirəm. Mən yəni özüm soyuğa qarşı biraz şeyəm. İsti olsun içəri. Çıxardırsan sonra qoy baxım, ha, nə oldu? Nə qədər pulun var? Bunun birini çıxar, bunun birini istəmirəm. Elə bir işıqla sürəyəm özüm. Yaxşımı? 20 neçə verərsən elə mənə? 24.000 verərsən. 24.000. Yox, yenə bax oldu. Deyən məzələnir bizlə. Yenə bax oldu. Kanka, hə, eşidirsən? Ya gəlir qabaqdan. Patpresi çıxardırsan? Aha. Patpresi çıxardırsan. Dal patpresi də çıxardırsan. Həlaşı mənə şüşə lazımdır. Şüşələri çıxardırsan. Aha. Neçə verərsən mənə maşını? Gəl. Bunun zadı var. Dayanda. 22.000 verərsən, Allah xeyir versin, götür apar. 22.000? Yaxşıdır, əladır 22.000. Əladır, amma biraz bax, qulaq as, bunun neçə təkəri olur? Bunun 4 dənə təkəri olur. 3 təkər getməz bu, yox. Sən şoşu, buna bir şey fikirləş, bu bizlə məzələnir. Getməz. Deyən. Eşidirsən məni? Aycan, qadın alın, buyur. O, rol da çıxar. Rol da çıxart. Əbət, joysticklə sürətsən, nəyinə sürətsən maşını? Ay, sənin də nəyinə lazımdır? Maşını mən almıram. Biraz aşağı ver. Eşidirsən? Bax, 4 dənə sidən yoxdur. Hə. Sidən də çıxardırıq, rolu da çıxardırıq. Güzgü, patpres, lük. Əla, bax, mən dediyim adamsın. Neçə verə? 18.000. 10.000. 10.000. Əla, əla, sıx, qardaş, sıx. 10.000. Al, açar sənə. Yox. Yox, biraz baha çıxdı axı. Biraz bahadır. Sən başını sən bizlə. Hə, mən burdan ağayıram, pulum da var cibimdə. Hə, nə qədə var onda, onu denən də bizə. Hə, sizdən nə gecədim, qardaşsınız siz. Bəlkə nəsə yenə çıxardaq üstündən mən. Hə, bu maşından dağlarında çıxardandan sonra nə qalır? Maşının skeleti qalır. Hə, qardaş, gəl buna bəri gəl sənlə söhbət edeyim. Səndən nə gecədim, bir üstümdə 200 manat pulum var. Nə qədər? 200 manat. İstəyirəm bir yaxşı maşın alam xarici. Hə, 200 manat. Hə, reklamda zadda görmüşəm sizi. Reklamda zadda görmüşəm. Dedim elə xeyri sizə verim mən. Hə, nə olar ki, nə olar. Biz də indi biz gəlmisənsə, adımızı tutub bura gəlmisən. Qadazalarım mən. 50-sən. Bu qardaşın 200 manat pulu var. Xeyri sizə verim mən. Xeyri sizə verim mən. Buna yaxşı... Hə. Buna yaxşı qəşəng samballı bir maşın verirsən, gedir evə ondan. Yaxşı? Sağ ol, qadanalım. Sağ ol, Allah razı olsun. Narahat olma. Aldın mı ondan pulu? Ay, elə aldım çığırda. Vay. O bizdən məzələndi. Bunun vitfasonuna bax elə. Yaxşıdır da. Sağ ol qaqa, sağ salamat. Sağ salamat. Yavaş yavaş da, birinci ruldan başla. Sonra sizin nikini al. At içində. Vur. Bir get, bizlə məzələnirdi. Adamla bax belə məzələnirlər. Düşüş. Alo. Bəli. Hə, salaməleyküm, salaməleyküm. Hə, yadımdadır, qaqa, yadımdadır. Hə, zaman biz satmışdıq da sənin maşın. Hə, nətərdir? Nətər səz eləyir, yəni? Kim daşın? Ay, o 2010-cu il Mercedeslərdə, bütün karofkalarda hamısında nasazlıq var. Eşdirsən də, bir dəqiqə qulaq əs məni, qulaq əs də. 2010-cu il Mercedeslərdə, S-klaslarda hamısında karofka nasaz gəlib. Başa düşürsən, hələ sən Allahına şükür elə ki, biz sənə təzə karofka düzəldi vermişik. O səs gəlməlidir, olma... Ay, o taqqatarak olmalıdır. Hə, yəni yüzü keçəndən sonra taqqatarak gəlməlidir, hə. Elə şeyə görə narahat olma. Ay, sürəyə bas, 200-ü, 300-ü bas getsin, narahat olma. Hə, davay. Kim daşəm? Bu keçin dəfə şey satmamışdın mı, S-klas? Hə. Hə, odur, deyir karofkadan nəmi səs gəlir, nə gəlir? Giz danışır. Vah! Qardaşdır. Maşının azadına bax. Eşk olsun. Şaşın, salam qardaş. Kim gəlir? Salam qardaş, nə var, nə yox? Valla güclü reklamımız gəlir. Güclü reklamımız gəlir. Mən də gəlmişəm bir dənə maşın alın, bu iş maşınıdır. Nəvələr böyüyüb. Allah sağ olsun. Bir ailə üçün
bir maşın götürəm. Nə məsləhət görürsünüz? Bütün şov biznesdə bu dəqiqə populyar olan bir maşındır. Yəni içində hər şey var şöşür. Yalan olmasın. Azərbaycanda ilk dəfə bunu Şənməllim özü sürüb gətirib. Bax dallı kravat var. Duğuspalni kravat. Hər, hər. Xaladelniki. Hər. Bülbül dilindən bax. Şəmi zərfat elə. Hə, yox, yox, hər şey var. Bülbül dilindən koja salon salıblar. Bax belə uzanırsan içəri. Aya, Zulkazakisi deyiz, Zulkazakisi deyiz. Sizin de ses tutuyorsun, asıl olur. Ne barışsın? Demek ki o Zulkazakisi'den canını tutardı. Süre süre. He he. Gece geri tele ne hece. Zapsu gitti. Sözün kısası. Bunun kıymetini deyim ben hemen. 55 bin bak. Size ha bak yok. İrağa yok. Kardeş, 55 bin rahat evvela, bir kıymet evvela. Bir buraya gelin. Reklamı, buraya gelin. Reklamı görüp gelmişim buraya. Deyirəm, gedim qardaşlarımın yanına. Çiçək deyək, güldü. Maşını həqiqətən. Maşın deyək, güldü, güldü. Dəyərli maşındır. Bu maşın amma qardaş, dostu öyrək deyək. Yox, sənə dostu öyrək deyək. Bu, mən buna, yəni bir dənə baxım. Bir dənə baxım, mənim, sən bunun krasnı qiyməti, qırmızı qiyməti 45 bin bayındı çıxardı deyək. Yox, 45 bin yox. Bax, baba, and içirəm, bax. Balamın canı üçü evdən çıxanda qapının ağzında 50 min verdilər, vermədi. Ağır! Ay gülab atın. Ne de? Ha sen çağırmıyor mı? Bu maşına ne kadar verirsen? Ne kadar veririm ki? Az 50-60 binden denen bana. 50 bin veririm. Hadi cehennem ol git düzeleri sonra bağla oranı. Oh kül başı. Cehennem ol ol. Bak balamın canısı 50 bin kapının ağzından nakdi verirler dedim yok. Gör kimin canından içeri? Ama gelet edilir ala 50 bin veren bunu. Ne? Ala bunun kıymeti 45 bindi. He ağzımın da aşırı. Yok yok gelet edilir. Yok yok yok. Bu değil dostu uzat. Bir dakika. Gelet edilir dostu da. Yok şu denem bu ne olur? Ben burada sıfatam da. Ben ehkabın altıyam. Ben burada sana tamam bitirem ben. Yok yok. Ne dedin lan? Ne dedin lan? Sana göre biz ne gıdı klient? He tamam da ben burada. Hadi yok şu denem ne olur sana? Samet Melim buraya gel. Sabah. Öyle böyle deme. Deme. Ya. Evet, böyle yok işte. Samet Melim. Sabah var, mənə zəng edeyim, nəvrəm bilirsin. Mənə zəng edeyim, bu maşına 45 min Allah xeyir versin. Yaxşı? Allah xeyir versin. Aparmayın, yəni özüm götürəcəm boynuma. Oldu qardaş. Sığortanı da özüm eləyəcəm, siz narahat olmayın. Bu maşın, bir dəqiqə yanlış. Bu maşın, bu maşın sizin üçün yaradılır. Bəs salam, burada. Sağ ol, sağ ol. Təmiz sol dovşanına. Hədi, yerə də gəl burada. Çıx gəl. Qardaş. Çıx gəl. Şəhər, sağ ol. Çıx, sabahları bir dənə mənə zəng edin, narahat ol. Çıx, get, get. Get. Alma heyvan arda var, belə maşından arda var. Alma heyvan arda var, belə maşından arda var. Klient quruyub, yoxdur. Alo. 50 min, 60 min. Hə, yaxşı. Hə, bu şeydir. Bunu deyən vurun maşının üstünə. Ay, şöşü. Haycan, nədir ki o? Klient satı yoxdur mu? Klient var, gələn gələndə harda artıq otmalıları var bizə. Hə, bizimki niyə ucəli gətirməyəcək, ha? Hə, hər bir sənətdə özümüzü sınırıq, hər bir işə qol qoyuruq. O kişini gördün, bəyək özünü yandıran. Ay, nəhtər demagog. Ədi, nədi? Nə olub? Ədi, bezdirdin eməni. Kimdə? Hə? Ay, kişi, sənə yenə də deyirəm. O təzə axırıncı S-klaslarda hamısında olur. Nətər yəni dal qapısı bağlanmır? Hədi, bağlanmır arasında, nə bilim, skoçda uzatdan bir şey elədən, ha? Kişi, o 2010 modellərində hamısında var, o problem. Kimdə? Nə sən? Qələf eləyirsən sən. Kimdə? Başa düşdün? Sən deyəsən çaşdırıbsan, ha? Sən Şəmi müəllimlə danışırsan, başa düşdün? Kimdə, nə deyir? Sən qələf eləyirsən, sən başını divara vuraşsan. Başa düşdün? Nədir bura? Giz-giz danışır. Nə də? Kimsən, ha? Belə xod eləyirsən, ha? Şəmi müəllimin üstünə. Ha? Nə? Telefonda belə yeçə baş danışma hünərin var, gəl burada sözünü denən, hə, bax. Dünyanın o başından mən də belə xoruzdanaram. Nə, Şəmiyə? Gəl, gör nə deyirəm, gəl burada. Hə, yerlidir. Özün gəlirsən? Qoy, minə üstümə rasım gəlir. Hə, davay. Gəl burada gözləyirəm, gəl. İstəyirsən məhələni yığ, gəl, gəl. Lomka baş. Danışmağına zada bax, hə. Giz-giz danışır burada özü üçün. Ona bir dənə həz... Qoyaram, yerə girəm. Mənim xalam oğluna danışdığı sözlərə bax. Nə qayraq, nə qayraq, nə qayraq. Ay, bunlar nə kez gəlir? Ay, şu fırrat, fırrat, söhbəti fırrat. Ay, söhbəti fırrat. Ay, fırrat, fırrat. Qardaş, can. Şəmi anı. Nə var, nə yox? Salam, mələk. Mələkim, salam. Xoş gördük. Xoş gəlmək. Qadın, maşın nətərdir? Hə, maşın 2010 S-klasını verirsən, getdiyin yerdə bir lükuzad açılır, papres açılır. Boy? Təkərlər boşalır, qabaq faralar yanmır. Vallahi nə yoxdur? Sən geçə baş danışmanı Şəmi. Şəmi buralardadır, nə olur ki? Nə bayaqdan böyük-böyük danışır telefonda? Nə deyir ki? Görüm sən ağzına gələni danışır, cavab qaytarır bizə.
Səni müəllim belə hərəkət eləməz qardaş. 2011-in təmiz Mercedesini satıbsınız. Hə, 2011 yer baxım yox vaxtırmışıq, 2010-cu il çıxıb. Valla 2010-un dekabrı, dekabrdan yanvara keçir saat 22:00-da 2011 sayılır da qardaş. Hanı şəmi? Bax qardaş, şəm o maşının dalında o deyə oturub orada pul sayır. O deyə oturub orada pul sayır. Şəmi. Şəmi, nətərsən? Give me a lambalatska, tumbalatska, rakada, pakada, tingalatska. Hey, so.